Bugün istedim size böyle bir vlog hazırlayayım. Səhər səhər durdum yuxudan, böyle rahat şekilde giyindim. Çıxdım, geldim Doktor Yusif'in yanına. Bugün üzümə kolagen vuracağıq. İndi prosedürü size göstereceğim. Kolagen ne üçündür? Üz dərisini möhkəmləşdirir, sıkılaşdırır və rəngin tonunu açır. Elə tüm xanımlar düşməsin. Rəngin tonunu açır. Mütləqdir, yəni kolagen həm daxildən qəbul etmək, cavanlaşdırır. Belə bir prosedurdur. Həm daxır. Doktor, bu kolagendir də? Hə, bu kolagendir. Yığırıq. Yox, bu insan bir şeydir. Kolagen yancısı bir şeydir. Və hal-hazırda bitdi. Deməli, başıma iş gəlib. Bir dəfə çəkmişik. Sən demək çəkmirmiş, basmamışam ortanı. Və bitdi. Kolagenimi vurdurduq. Qaş arası botoksumu yapdıq doktorumla. Sizə də effekt düşür, amma heç nə olmaz. Yaxında üzüm... Yox, quş yoxdur. Və inşallah 6-cı gün doktor dedi ki, bu kolagen 3 dəfə vurulmalıdır. 6-cı gün yenə gələcəm. Üzüm bebek gibi olacaq. Artıq bu filtrlərə ehtiyac olmayacaq.